Gördün evimizdə 230 qadın xeyrətin məlumatı evimizdə. Yox, müşahidəçilər niyə Qəsr cəmaatın ədalətsiz hüququnu təsdiq olun. O nə deməkdir? Niyə protokol verir? Protokol verir. Protokolları niyə vermirsiniz? Kəmərli bu. Siz yoxsunuz. Cəmaatın haqqını çatdırıyor. Haqqını çatdırıyor cəmaatın. Qanun pozanda göz yummalıyor qanun pozanda. Protokol verilməlidir. Siz ona təzyiq göstərirsiniz. Olmaz. O qadın cinayətkardır. Həbs olunacaq. Çəkin, onu göndərdik bütün sahiblərdə, bütün Azərbaycanlı. Bütün mülkədə sədrlər, bütün mülkədə sədrlər. Hamısı sədrlər. Hamı görəcək. Hamı görəcək. Mislidə protokolu gizləyirlər. Mislidə protokolu gizləyirlər. Sizə kim? Adam yığılmış səsi kim vermişdir? Yığılmış səsi o qədər vermişdir. Ay qardaş. Soğuk mu? Hocam bak, sinirlər tapışmıyor. Elə çək. Müsaadəsi var. Elə qaçırlar. Səs oğullar qaçır. Səs oğullar qaçır. Elə olacaq. Qardaş, başına nə olacaq? Başına nə olacaq? Başına nə olacaq? Qardaş, çəkəsən, nə o Qışqıra danışma. Kimə deyirsən de? Niyə yeşiyin ancaqca gəlmədirə? Sən deyirsən. Yeşiyin ancaqca gəlmədirə? Qışqıra danışma. Normalı onu düzdür. Çəkin, bak dağılınan mahmursasın. Demirsən. Qışqırsan he. Ben demirsen qanunla danışaq. Hani bulun bulan? Mənlik doğru. Mən bulamıram. Qanunla danışmışsan. Qanunla danışmışsan. Cavab ver. Birinci gündə həmin oğlanlar qanun qarşısında cavab verəcək. Bəli, o cavab verən adamlardan birisi sən olarsan. Kim mən qarışıq? O biz amma sən verəsən. Kim mən qarışıq? Sən verəsən hər şey qarışıq. Oğuz 74-34-əm. Oğuz qabundayam. Mən burada təkəm. Təzyiq göstərirlər mənə. Mən bayram burada. Nə məsələdir? Nə oyunu? Biz protokolumuzu istəyirik. Protokolumuzu istəyirik. Protokolanı. Heç mən təkəsəm. Heç kim heç sən eləmir. Sən buna belə zorakılıq eləyə bilməzsən. Biz zorakılıq eləyə bilməzsən.
Hadi.